Türkiyə ilə İraq arasında hərbi və təhlükəsizlik sahəsində əməkdaşlıq və terrorla mübarizə ilə bağlı anlaşma memorandumu imzalanıb. APA-nın Türkiyə müxbirinin verdiyi xəbərə görə, bu barədə Türkiyə Xarici İşlər Naziri Hakan Fidan Ankara'da İraqlı həmkarı Fuad Hüseyni ilə keçirdiyi birgə mətbuat konferansı zamanı bildirib. O qeyd edib ki, bu sənəd son zamanlar iki ölkə arasında başladılan ortaq əməkdaşlıq və təhlükəsizlik adımlarını daha da dərinləşdirəcək.